Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirik. İkinci Qarabağ müharibəsi zamanı ölən daha bir erməni hərbi qulluqçunun cəsədinin qalıqları tapılıb. Yeni Sabah xəbəri verir ki, bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə hərbçinin cəsədi Cəbrayıl ərazisindən tapılıb. Bununla da müharibədən sonra tapılan erməniyə məxsus cəsədlərin sayı 1706-ya çatıb. Ermənistan fraksiyasının deputatı Andranik Tevanyan parlamentdə çıxışı zamanı qalmaqalı fikirlər səsləndirib. Konkret az erməni mediasına istinadən xəbər verir ki, Tevanyan indi Ermənistanın 2020-ci il noyabrın 9-unda olduğundan qat-qat çətin vəziyyətdə olduğunu deyib. Əgər həmin vaxt insanlar şok keçirərək küçələrə axışırdılarsa, indi onlar köç edirlər və dövlətdən uzaqlaşırlar. Deputatın sözlərinə görə hazırda əsas vəzifə geniş ictimai-siyasi konsolidasiya yolu ilə hakimiyyətin dəyişdirilməsi. Bu, Ermənistanın xilası üçün əsas ilkin şərtdir deyə deputat fikirlərini tamamlayıb. Rusiya və ABŞ NATO arasında Ukrayna cəbhəsində böyük müharibəyə hazırlıq xəbərləri fonunda açıq qalan suallar var. Rusiya, ABŞ və NATO-nun qəbul etməyəcəyini bildiyi halda təhlükəsizlik zəmanətlərinə dair müqaviləni niyə təqdim etdi? NATO-nun Ukrayna sıralarında qəbul edəcəyi, bunun ən azı yaxın perspektivdə baş verəcəyi ehtimalı nə dərəcədə güclüdür? Vaşinqton Rusiya Ukraynanı tam işğal edəcəyi təqdirdə niyə təkcə sanksiyalar tətbiq etməyi müzakirə edir? Buna rəğmən Biden və demokratlar Senatda Rusların əsas layihəsi olan Şimal Axını 2 layihəsinə qarşı sanksiyaların qəbuluna niyə imkan vermədi? Və nəhayət, ABŞ strateji rəqib olaraq Çini görür. O zaman mübarizə niyə Ruslarla aparılır? Proseslərinin inkişafının xəbər lentlərində təqdim olunandan fərqli olması Ukrayna cəbhəsində böyük müharibə hazırlığını böyük oyuna da bənzədir. Əsas fokus Rusların təqdim etdiyi müqavilə və Amerikalıların bunu qəbul etməməsi ilə oxun yaydan çıxması üzərində qurulub. Cenevrədə strateji sabitlik müzakirələri nəticəsiz qaldı. Vaşinqton kəşfiyyat məlumatlarına istinadən Rusiyanın yanvarın sonu fevralın əvvəlləri tarixlərində hücuma keçəcəyini, hətta hücum ssenarisinin necə olacağını açıqladı. Moskva bunları təkzib etmir, əvəzində Peskov NATO-nun Ukraynanı işğal etməsinə artıq dözə bilmirik, deyir. Lavrov 7 gün vaxt verir tərəflərin tələbləri və hədəfləri analiz etdikdə böyük müharibənin daha çox ritorikadan ibarət olduğu nəticəsi ortaya çıxır. Moskva tələb edir ki, NATO şərqə doğru genişlənməni dayandırsın, xüsusilə Ukraynanın üzvlüyü məsələsi ləğv edilsin, məsafə baxımından Rusiyaya yaxın bölgələrdə qısa və ya orta mənzilli raketlər yerləşdirilməsin, ABŞ öz sərhədlərindən kənarda nüvə silahı yerləşdirməsin, 97-ci il aktından alyansı üzv olan ölkələrə qoşunlar və silahlar göndərilməsin. Bura Polşa və Baltikyanı ölkələr də daxildir. NATO-nun hərbi təlimlərində iştirak edən bölmələrin sayı briqadadan çox olmasın. Təlimlər razılaşdırılmış buffer zonasına daxil olan ərazilərdə keçirilməsin. ABŞ post-sovet ölkələri ilə hərbi əməkdaşlıq etməmək öhdəliyini götürsün. Ruslar da anlayır ki, ABŞ NATO bu tələblərin hamısını qəbul etməyəcək. Bu masada istəyinə nail olmaq üçün geniş tələb strategiyasıdır və Moskva cari olaraq bir neçə hədəfə nail olmağa çalışır. 1. Ukraynanın üzvlüyü məsələsinin gündəmdən çıxarılması 97-ci il aktına əsasən NATO-nun Şərqi Avropada, Polşada, eləcə də Baltikyanı ölkələrdə rotasiya əsasında yerləşdirilən hərbi qüvvələrin geri çəkilməsi yaxud müəyyən dəyişikliklər etməsi. Trampın dövründə dondurulan orta və yaxın mənzilli raket sazişini aktivləşdirmək Putin bununla həm qərb sərhədlərində təhlükəsizliyə müəyyən qədər nail ola, həm də ABŞ üzərində qələbə qazanmaqla öz təsir dairəsi hesab etdiyi post-sovet məkanında gücünü artıra bilər. Hərçənd burada Ukraynanın ən azı yaxın perspektivdə NATO-ya üzvlüyü ehtimalının nə qədər güclü olması ön plana çıxır. Maydan hadisələrindən sonra Kiyevin Şimal Alyansının üzvlüyü davamlı olaraq gündəmdə olub. Lakin indiyə qədər heç bir irəliş yoxdur və bunun çox sadə səbəbləri var. Birincisi, NATO-nun bütün üzvləri buna isti baxmır. Xüsusilə Avropa bunun Rusiya ilə açıq qarşı durmaya getmək olduğu prizmasına yanaşır. Hərbi ittifaqın daxilində fikir ayrılığı Rusiyanın tələblərindən sonra daha da dərinləşib. İkincisi, ABŞ Ukraynanın NATO-ya üzv olacaq səviyyəyə yüksəlmədiyini, hüquqi və siyasi sistemin təkmilləşməməsi müdafiə qabiliyyətinin zəif olması hesab edir. Biden administrasiyasının Ukraynanın NATO-ya üzvlüyünə dair gerçək mövqeyə ABŞ mediasında açıq tezisdə yer alır. Vaşinqtona görə Kiyev buna hazır deyil. Bunu Moskvada da görürlər. O zaman sual yaranır. Ukrayna cəbhəsində böyük müharibə tablosu nəyə hesablanır? Bu tabloda Vaşinqtonun öz Moskvanın maraqları və hər ikisinin ortaq hədəfi var. ABŞ-ın maraqları cəbhənin formalaşdırılması Avropa üzərində Rus təhlükəsi küləyi gücləndirilir. Rusiya və Çinlə əməkdaşlığı genişləndirmək istəyən köhnə qitənin xarici təhlükə ilə əsası öz cəbhəsində yenidən birləşdirir. Cəbhənin qurulması gedişi təkcə Avropaya yox, dünyaya hesablanır və Bidenin Amerika qayıdır strategiyası üçün ya Amerikanın yanında,
ya da qarşısında prinsipi tətbiq edilir. Ukraynaya hücum qarşılığında yalnız sanksiya tətbiqini önə sürməklə Moskvanın iştahını artırır. Bu, həm Qərb yarım kürəsi üçün ölüm zənginin daha görç alınmasına, həm də Rusiyanı tələyə çəkməyə bənziyir. Bidenin oval kabinete gəlişindən sonra Avropa turnesinə çıxması, G7 zirvəsi NATO sammiti ilə müttəfiqlərin bir araya gətirilməsi və ötən il Ukrayna cəbhəsində 2 dəfə müharibə riskinin yaradılması buna hesablanmışdı. Rusiyanın maraqları aqressiv siyasətlə NATO üzvləri arasında fikir ayrılığını dərinləşdirir və bununla alyansın genişlənmə strategiyasına daxildən problemlər yaradır. Qaz asılılığı olan Avropanı dilemma qarşısında qoyur və bununla bazardakı payını elə Avropalıların əli ilə qorumağa çalışır. Sərt mövqe ilə post-sovet məkanında digər ölkələrə qərb meyilli siyasi xəttdən riskli olduğunu göstərir. Böyük müharibə riskində hər iki tərəfin çıxarlarının olduğu aydındır. Hərçənd yeni geosiyasi şərtlərdə tərəfləri ortaq hədəfdə birləşdirən ciddi risk var – Çinin böyüməsi. 2014-cü ildən başlanan 2020-ci ilin pandemiyası ilə praktiki mərhələyə keçən şərtlər dünyada ABŞ-ın hakim olduğu tək qütüblü sistemdən iki qütüblü sistemə keçidi dəlalət edir. Yeni dünya nizamının müəllifi 20-ci əsrdə olduğu kimi yeni ingilislər də bu fikri əksəriyyət paylaşır. Britaniya Pekinin bir kəmər bir yol layihəsinə dəstək verməklə Avrasiyada yeni siyasi iqtisadi reallıqlar yaradılır. Buna paralel olaraq ABŞ-la yeni ittifaqların qurulması ilə əks cəbhəni də diri saxlayır. Yeni geosiyasi şərtlərdə dünyanın siyasi xəritəsi belə görünür. Uzaq qərbdə ABŞ, uzaq şərqdə Çin siyasi qütbləri təmsil edir. Rusiya, Türkiyə qütbləri arasında balans yaradacaq regional güc rolunu oynayırlar. ABŞ və Rusiyanın qəbul etmək istəmədiyi ortaq hədəfdə birləşən mənzərə budur. Vaşinqton dünyanı gücənən Çinlə bölüşdürmək əvəzinə zəifliyən nəzarət edə biləcəyi Rusiya ilə bölüşməkdə maraqlıdır. Bu, Rusların istədiyini vermək yox, Çinin qarşısını almaqda onlardan istifadə etməkdir. Moskva yeni dünya nizamında regional güc yox, ikinci qütb olmaq istəyir. Bu məqsədə siyasi addımların Vaşinqtonla bu və ya digər formada siyasi koordinasiya edir. ABŞ bu prosesdə Moskvaya dəstək verir, yaxud ən azı müdaxilə etməməklə Çinin genişlənməsi önündə maneələr yaradır. Şimal axını 2 layihəsinin sanksiyalardan ayrı saxlanmasının bir səbəbi bu layihədə iştirak edən Almaniyanın maraqlarını nəzərə almaqdırsa, digər səbəbi Rusiyayı şimal dəhlizini aktuallaşdırmaq imkanı yaratmaqdır. Və bütün bunlar ABŞ-ın strateji rəqib kimi Çini gördüyü halda niyə ruslarla mübarizə aparır sualının cavabını da aydınlaşdırır. Rusiyanın Ukraynaya hücum edəcəyi böyük müharibənin olacağı ehtimalı zəifdir. Diplomatik gərginlik, müharibə ritorikası davam edəcək. Diqqətin Şərqi Avropada olduğu vaxt Mərkəzi Asiyada Çinin sərhədlərində qeyri-stabilliyin artacağı ehtimalı daha böyükdür. Rusiya ATƏT-i Minsk qrupu həmsədrlərinin Qarabağa səfər edə bilməməsindən narahatdır. Konkret Azriya Novosti istinadən xəbər verir ki, bunu Rusiyanın ATƏT-dəki daimi nümayəndəsi Aleksandr Lukaşeviç deyib, bizi nə narahat edir, həmsədrlər hələ də regiona səfər edə və vəziyyətlə tanış ola bilməyib. Eyni zamanda təmasların qurulmasında və humanitar problemlərin həllində tərəflərə kömək etmək üçün konkret tədbirlər görə bilməyiblər. Lukaşeviç vurğulayıb, Rusiyalı diplomat yaxın gələcəkdə həmsədrlər üçlüyünün regiona səfər edəcəyinə, Ermənistan və Azərbaycanın siyasi rəhbərliyi ilə danışa biləcəyinə ümid etdiyini deyib. Xatırladaq ki, noyabrın 9-undan sonra Putin, Əliyev və Ərdoğan Qarabağ probleminin həll olunduğunu bildiriblər və ATƏT-in Minsk qrupu çərçivəsində siyasi nizamlamaya ehtiyac qalmadığını diqqətə çatdırıblar. Xüsusən də status məsələsinin müzakirə edilməyəcəyini açıqlayıblar. Bununla belə, ABŞ və Fransa noyabrın 9-unda imzalanan bəyanata münaqişənin həlli hesab etmədiklərini deyiblər. 2020-ci ilin noyabrın 9-undan sonra həmsədrlər regiona səfərə gəliblər. Lakin Rusiyalı həmsədr səfərdə iştirak etməyib. Bakıda Amerikalı və Fransalı həmsədrləri qəbul edən Əliyev, Minsk qrupunun siyasi nizamlanması ilə razılaşmayacağını diqqətə çatdırıb. Moskva Minsk qrupunda bir ayağı ilə qalır. Çünki bu, Qərblə bərabər səviyyədə ünsiyyət qurmaq üçün yeganə platformadır. Bunun əlavə Moskva Minsk qrupunda Putin Lavrov planını və Rusiya-Türkiyə razılaşmalarını legitimləşdirməyə çalışır. Yalnız humanitar problemləri Minsk qrupuna həvalə edir. Rusiyalı funksionerin bəyanatına əsasən Minsk qrupunun qərbli həmsədrləri Moskvanın təklifini qəbul etmirlər. Bundan əvvəl ABŞ, NATO və ATƏT-in yumşaq desək Moskvanın təhlükəsizlik zəmanətini və NATO-nun genişlənməməsini tələbini rədd edib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ukraynanın Rusiya tərəfindən işğalı ssenarisini reallıqdan uzaq adlandırıb. Konkret az bu barədə Anadolu Agentliyinə istinadən xəbər verir. Türkiyə lideri onu Albaniyaya səfəri zamanı müşahidə edən jurnalistlərlə söhbətində qeyd edib ki, belə bir addım atmaq üçün Moskva dünyada və ölkə daxilindəki vəziyyəti təhlil etməlidir. O bildirib ki, ötən gün Kiyevdə olan Azərbaycan Prezidenti İlham Əliyevlə Ukraynadakı vəziyyəti müzakirə etmək niyyətindədir. Mən İlham Əliyevlə danışacağam. Təbii ki, bu məsələləri Rusiya Prezidenti Vladimir
olarak Putin ile müzakirə etmək vacibdir. Çünki bu bölgeler bir daha yeni müharibənin yükünü daşıya bilməz. Bu yanlış olardı. Müharibə senarisinin siyasi gündəmdən tamamilə çıxarılması vaxtı çatıb deyə Erdoğan bildirib. Türkiyə prezidenti vurğulayıb ki, müasir dünyada torpaqları işğal etmək istəyi arzu olunan nəticələri gətirib çıxarmayacaq. Putin ile her söhbətimdə Türkiyənin Kırım'ın işğalına qarşı olduğunu bəyan edirəm. Eyni mövqe Türkiyə Xarici İşlər Nazirliyi tərəfindən də Rusiya tərəfinin diqqətinə çatdırılır. Yəni Türkiyənin bu məsələdə mövqeyi bir mənalıdır deyə Erdoğan bildirib. Şuşa və Hadrut geri qaytarılmalıdır. Konkret az erməni mediasının istinadla xəbər verir ki, bunu Daşnaküstün təmsilçisi İşxan Sagatelyan deyib. O bildirib ki, Ermənistan heç vaxt itirilmiş torpaqlarla barışa bilməyəcək. Mən bunu Daşnaküstün adından bəyan edirəm. Şuşa və Hadrut geri qaytarılmalıdır. Bunu açıq və birbaşa bəyan edirəm.